Bundan sonraki kadrım sənə də maşın vururum, bunu kamera qalxır belə göyə. Necəsən? Yaxşı. Nə var? Baba. Sənə baxır, mənə baxır. O yana baxır. Önce yana bak. Necə gedir işlər? Yavaş yavaş. Dünən gəlmirsən. Dünən gelmişim. İzmir, İstanbul, İstanbul, Bakı. İzmir, İstanbul, İstanbul, Bakü. Biraz əziyyətlidir. Niyə? Çünkü gözlemek lazım burada. Pegasus'la İstanbul'a. Yok. Butayla. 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 Buta, İzmir, İstanbul var. Buta, İzmir, Bakü var. Sən İzmirdə Bakıya gəlmirsən? Yoxsa Yok ama Pegasus'la gəlmirsən, değil mi? Yok, Pegasus'la değil. Hangisi? Butayla. Butayla İzmir, Bakü, İstanbul var. Ha, okey. Yol göstər. Buradan değil axı. Hardandır? Oradandır. Oradan geri. Oxumamışam burada mən. Sən oxumamışsan? Niyə dünya? Я музыкальное училище закончил. İyi başlayırıq da orada. Sənin qədər təhsilin yox imiş ki. Sən konservatoriyada oxumamısan? Sən Ben təhsilin konservatoriya yoxdur. gitmedim. O zaman yol göstər. O zaman yolum burada. Niyə məhz İzmir? Sən dedən mən sonra özüm deyəcəm niyə görə. Çünkü İstanbul'da yaşadım. 2015'ten oradayım da. Yani ne diyeyim? Biz səninlə eyni vaxt olmuşuq orada. Çok sıkıcı değildir İstanbul biraz. Çünkü Araplar çoktular orada. Yolu geçmiyor olunur bile. Bir de daha sakin bir şehir, daha güzel bir şehir seçince İzmir'i seçtim. Çünkü İzmir'e gittim. Ben orada Autizm Farklılık Çocukların Vakfı var. Orada mütevelli heyeti oldum İzmir'de. Ve bir iki defa gelenden sonra çok sevdim İzmir'i. Ben dedim ki orada yaşasam daha güzel olur. Şimdi de oradayım. 6-7 aydır ki oradayım. Ama İzmir'de bir saatin içinde sen Meşe'nin içinde olabilirsin. Bir saatin içinde sen başka bir şehirciye gidebilirsin. Duydun getdin Çok Karşıyaka'ya. Güzel, Düzdür. güzel. Məncə Oraya gerek 15 dakika. 15 dəqiqə ya da ki gəsən İzmirə ayran içməyə. Ya da ki Alaçatıya gedirsən çox məşhur bir yeməkləri var. Neydi onun adı? Kumru. Aa, orada bomba yemişsen. Kumru. Bomba bomba. Kumru bomba yoxsa adi bomba? Bomba, adi bomba böyle bir Yok. şey olur. İçinde Nutella olur. Yox. Öf. Kumru yemisən? Kumru neydi? Kumru böyle çörəyin orasını açırsan, yəni bildiyin hər şey var onun içində. Ha. Yəni tadı bizim Ha, Əcəb şey, Səndəlin dönər versiyonudur da, yəni belə deyək. Belə də hiç sevmedim çünkü. Ən bombası Alaçatıdadır. Mədə ağrısı. Niyə? Yəni pis deyil. O yüzden mən də İzmiri çox sevirəm. Yəni dəli kimi sevirəm İzmiri. Doğru doğru. İstanbul Sevilesi düzdür. bir yerdir. İstanbul başıma gəlib. Çəkilişlərim Kurtköydə olurdu. Təsəvvürlə çıxırdım, bir 5 saata gedib çıxırdım Kurtköyə. Bir Qazaxa gedirsən Bakıdan. Doğru, doğru. Hara giririk? Bura. Biz opernu stüdyoya gidirik. Bence güzel bir Tur olacak. enerji alacağız. Orada. Tamam. Deyip mi size biz çekiliş geleceğiz? Salam aleyküm, bilirsiniz. Salam. Necəsiz? Bizim Opernu Stüdyo'da İsfar'la ve dansçılarla konsertimiz olmuştu. 2000 doğru hatırlayıramsa 2011 idi belə ya da 2012 idi. İndi Yavaş yavaş. Ne güzel bir de. Salam uşaqlar. salam aleyküm. Salam aleyküm. Так, все улыбается. Герман поет, все улыбается. Здравствуйте. Как дела? Вот. Мы правильно здесь. пришли.
Doğru Как вы? geldiğimiz. Нормально? Привет. Yaxşı. Yanıyorsunuz. Как дела? Нормально, спасибо. Вы вместе? Да. Böyle. Да. Это наш мальчик вместе в одном дворе вырос. Пожалуйста, видите? Да. Çok güzel oldu. Тесен, да. Да. Вот хотите в зал пойдем, как раз там музыка. Hayat böyle gelir Opera'nın stüdyoda. Çok güzel bence. Bu hayatı biraz ben yaşamışam. Opera balette de yaşamışam. Filarmoniyada da ben Gülbacı Hanım'ın kapelasında okuyordum. Mən Gülbacı İşte xanımın yerdə- qucağında böyümüşəm. O da kucağında büyüyor. Gel gel gel. Bir də bizim də şəklimizi çəkdirərlər burada. Getdik. Gidelim. Bence sahnenin karşısına çıkar. Sahneyi de güzel göreyim. Gezeyim buraları. Ən azından Elnuru bura müsahibəyə götürərkən bilirdik ki, belə olacaq. Есть пословица, пословица прекрасная. У нас пусть Xalq sevgisi budur. Anekdot danışın. кстати, Hansı anekdot danışın? дать деньги, переведите на баланс Министерства культуры, статус поднимите. Neden bir anekdot danışlar? Məndə mədən anekdotlar olmur. Elnurun ad gününə bağlı nə düşünürsən? Yox deyə belə sual etdəğə. Abi düşünürəm ki, ad günüdə. Gün hakkında danış. Düşünürəm ki, ad günüdür. Nə gözəl ki, ayın 3-ü doğulub. Nə gözəl ki, balıqlar bürcündəndir. Bütün istedadlı insanların %90%-i balıqlar bürcündəndir. Elnurun ad günü haqqında nə düşünürsən? Abi, Elnurun ad günüdür. 32 yaş olur. Balıqlar bürcüdür. Balıqlar bürcüdür. Abi, ona sual Elnurun ad günü haqqında nə düşünürsən? Sen sual ver, ben уже veremem. Нет, ну просто çok meraklı alındı ki aynı günde Ha. atar ve çekilişte bugün. Ya. Hiç danışmırsan bu arada. İmkan olsa Elnurun özü ilə danışacağım. Yəni fakt olaraq yəni doğrudan da 100% bütün istedadlı insanların, yəni mən deyirəm Wikipedia girin baxın, hamısı martda doğulub. Hamısı balıqlar bürcündəndirlər. Balıqlar bürcünün qədrini bilin. Mən adam taparam səni, balıqlar bürcü deyil amma istedadlıdır. Ola bilər, amma balıqlar bürcündəki olan insan qədər istedadlı deyil. Sən tapdığın adamı deyirəm. Mən Gül xanımı 5 yaşından tanıyıram. Sən haçandan tanıyırsan? Ben Gül 19. Hanım'ı 19 yaşım var idi benim. 19 yaşım var idi. Da. Ben Capella'ya geldim. Ve çok istedim orada işlemeyi çünkü güzel bir yerdir. Ve orada yani senin kulağın için bir büyük bir mekteptir. Ve Gül Hanım'a geldim. Gül Hanım'a ne alın yanınıza çok her şeyi falan. Dedi ki tabii ki okuyanlar sonra. Ben de okudum. Hoşuma geldi. Hoşuna geldi ve böyle oldu ki Capella'da... Getirdim işe seni ve çok razı kaldım ki ben Sağ olun. seçim elədim. Yəni o vaxtda Elnur seçilirdi. Əlbəttə ki. O vaxtdan belə istərdim. Elnurla biz bir neçə konsert vermişik. Yəni klassik musiqi ilə caz musiqisinin sintezi. Məsəl üçün oxuyub Schubert, Serenada, Ave Maria'da var. klassik kimi oxuyub Ave Maria, klassik üslubda, sonra ondan sonra oxuyub caz üslubunda. Çok Amazing maraqlı Grace olub. oxumuşdu. Amazing Grace, O hep de Spirituals'lar oxuyub. Yəni bizim
bir neçə konsertimiz olub, uğurlu, zal anşlaq olub ki, yəni hələm o bəlkə adamlar tanımırdılar hələm onu. Amma onda uşaq çox gözəl özünü Yaxşı, göstərib. bundan sonra Azərbaycanda belə bir konsertlər vermək fikrin varmı? Çox istərdim. Mən indi yaşa ötə büyüyüncə klassik müziğe dönmək istəyirəm doğrusu. Çünki konservatoriya mən girmədim. Çünki düşündüm ki, çox klassik orada olmazsa çox dəyişikliklər eləyə bilmirsən. Çünki klassikin bir dünyası var. O dünyadan çıxmaq olmaz o kadar da. Onun Çerçevenin için ben- içindesin orada. Bir çerçeve var, bir güzel çerçeve var. Bir klasik böyle olmalıdır, vokal böyle okunmalıdır. Onun için de ben o zaman dedim ki yok biraz gidin, gezin, bakın başka göre bir şey okuyun, bir şey özümü aktarın. İndi de aktarınca Amma da mən sənin məsləhət görərəm ki, daxil olmaq konservatoriya. ben onu düşünürəm. Bakı Musiqi Ben onu Akademiyasına düşünürəm. mütləq Onu düşünürəm və davam istəyirəm ki, eləyəsən. güzel bir proyekt. O vaxtda da sizin yanınıza gəldim Bəli, dedim, mən istəyirəm. bəli. Çünki istəyirəm ki, səsim də dəyişib. O zaman da həm də tenor gibi oxuyurdum, amma mən baritonmuşum və aşağılar açılıb belə bir gözəl bir Sən diapazonun 4 oktavadır. Sən həm tenorsan, həm baritonsan, həm Amma- sopranosan, kontrtenor da səndə var. Heç nə Yəni təsadüfi deyil. Biz bugün birinci Bəli. gələndə ilk konservatoriyaya girdik. bəli. Deməli o təsadüf deyil. O zaman bizdə bilirsən konsertlər olur, elə musiqilər olur, əsərlər, orada sən lazımsan. Mən baxaram notlara deyirəm Elnur olsaydı biz bunu ifa Vallahi eləyərdik. çox Yəni istəyirəm. qatdalayıb qoyuram qırağa. Çox istəyirsən, yoxsa artıq O düşünürsən bunu? istəyərdi, çoxdan düşünür və istəyirəm. hər dəfə deyir istəyirəm bir, amma işi çox olur. İşi çok Gedir, olduğum için, gəlir, Türkiye'de yaşadığım için ben vaxtı bunu olmur, biraz bəli. orada düzeltip her şeyi bura geldim. Çünki mən bildiyimə görə sən qalib olandan sonra Gülə xanım da bilir. 2015-ci ildə hər yerdə yazırdılar ki, bizim Azərbaycanlımız Türkiyədə qalib oldu, gəlsin, onu eləyək, bunu eləyək, onu eləyək, bunu eləyək. O adamlar hani Mənə belə bir şey gəlmədi. Mən bir dənə Yəni ancaq çox belə- zəng gəldi ki, Azərbaycanı yenə də Eurovizyonda təmsil edə bilər misin? Mən də Azərbaycanı təmsil etmək üçün ona təbii ki hə dedim. Razılaşdıq və sahneye aldım. Amma tabii ki bir güzel bir proyektler. Ben isterim ki klasik müziğe biraz elektronik bir altyapı da düzeltmek isterim. Bir orkestra çalacaksa onun biraz bir alttan bir ritmik ya da bir güzel bir seslerle bunu sintez eləyib ve klasikte de tabii ki klasikte yine de bir üslup var, bir doğru bir okumak var. Onu biraz değişmeyi de düşünürüm. Ama tabii ki böyle bir O profesyonel sözsüz, insanlardan o sözsüz amma ki geri məktəb olsun. Lab caz ifası üçün ya misal üçün estrada məktəb geri olsun. Fundament geri qoyulsun tamamilə. Onu da verir ancaq klassik musiqi. Və misal üçün kollektivlər gəlir, folklor kollektivlər. Kazaçı xor Rusiyadan, ya folklor xorlar. Amma görürsən ki, hamısının bir növrəsində vokal durur, bəli. Ben bile Onsuz mümkün değil. Amsterdam'da 2 ay özel ders aldım Deborah Carter'dan. Ve dedim ki burada ne olacak, ne başa salacak bana ve okuyunca aynı, bütün her şey aynıdır ama bir tane biraz pozisyası farklıdır. Bəli, operada yəni biraz dəyişikliklər değişiktir olur, ama o bütün sözsüz. mektep aynıdır. Yani bütün raspevkalar, Bəli, bütün bu şeyler bəli. hepsi diyafragmdan nasıl çalışırsan, nasıl bilirsən. Nəfəs, Bence klasik hem şey demişim ki klasik bir anadır. bəli. Çünkü müziğin anasıdır. Çünkü bu notalar, her şeyler bu klasik müzikten gelmiş. Caz da papa demek, yani ata diyelim. Ki o da bir başka bir müziğe bir şey katılır. Kıbrıslılarda elektronik müzikler, bir şeyler hamısı. Onlar da bir başka onların bir bollarıdır. Amma bütün bunları keçməyinə baxmayaraq, yəni sonda ne düşünürsən ki, təzədən ana fundamentə, klassikaya geri Çünkü dönmək. ben Maria Callas'ı India gibi dinleyende ağlayıram. Bir de onun hikayesini, hayatının hikayesini bilirim ki kadın sesini bir zamanda yitirip ve sonra kendini duya kadın ağlıyordu. Böyle bir şeyleri duyanda ve onun bu yani Maria Callas benim bilmiyorum en sevdiğim bir opera
qadın səsidir və onu həmişə dinləyəndə deyirəm mən istəyirəm onunla oxuyum. Yəni onunla birlikdə evdə gəzə-gəzə oxuyuram. Və çünki bunun bir təməli var. Bu klassik müzik həmişə hər birini gətirsən gözəl ariyaları duyanda hər kəs nə bilim ürəyi açılır hər kəsin. Doğru olaraq bir qəlbini alır. Ona görə klassik müziğe mən gerçekten döneceğim və bizim proyektlərimiz olacaq. Olacaq inşallah mütləq. Mütləq Bir də- gözləyirik. Bayaq konservatoriyadan çıxdıq, indi yenidən konservatoriyaya geri qayıdırıq. Sağ olun. Юлия Ханум, целую вас крепко. Что? Спасибо большое, что вы Если меня будете показывать, как можно меньше. В любом Зачем? случае, мы очень мало сняли, да. Один мандак, цык-цык, и все. Не. Да. Ümumiyyətlə, все. Yerləşmirsən Türkiyəyə. Да, я уже там, да, да. Amma məsələn, klassikaya deyirsən, geri dönürəm. Geri dönmək istəyirəm. Klassikanı, məsələn, niyə Türkiyədə oxumursan, gəlib Azərbaycanda Çünki oxumaq Türkiye'de istəyirsən? klasika yoktur. Yəni bizim Opera ənənəviz yoxdur. klassika məktəbimiz var. Bizim var tabii ki. Yəni, bizim var. Var. Bu yaxşı xəbər. Amma çox yəni indiki müəllimlərlə danışıram. O klassik opera, o şeylər hamısı azalıb. Maraq azalıb. Maraq azalıb və belə bir siqaretlə belə Gəlin. biz niyə danışırıq? Oraya danışmalıyıq axı. Biz sənlə danışırıq. O çəkir. Başa düşürəm ya, amma siqaretlə nə? Siqaret olmaz. Siqaret olar. Bence de öyle bir şey yoktu bizde. Sağ olsun. Sizdə belə şey yoxdursa o daha da yaxşıdır. Çünki mən Mən rahat bir dənə mən də çox rahatam. Rahat olmağı da sevərəm. Amma problem odur ki, kamera həmişə bizə deyirlər, belə dur, belə elə, ayağını niyə belə qoydun, belə elədin. zabut. Onun üçün şey qalıb, понятно zabut. Amma şeydə qalıb yəni. Kamera gələndə ucu belə olursa. O yüzden de bizim hamısı uşaqlar gəlmişsə şəhər deyəndə belə şey deyirlər. Mən ilk dəfə Bence o da şeydir. Mən bax sana şey deyim. Birinci dəfə səhnə aldım mən Rəşid Beykutov mahnı teatrında. Viyenya oxuyurdum. neçə yaşın var idi? 14 değil, ne 14 yok 15-16 yaşım var idi. Və sahnəyə çıxdım, oxudum və sahnəni tərk eləyəndə yıxıldım çünki getdim. Həyəcan. Həyəcandan. Niyə görə? Çünki amma operada var o belə bir şey ki, sən durmalısan, oxumalısan, bu hər şey biraz sıxıcı. Mən istəyirəm ki, həmişə biraz rahat olum. Yəni ona görə mən indi səhnəyə çıxanda mən səhnədə yerdə də oturmaq istəyirəm, gəzmək də istəyirəm. Lazım olsa stulun üstündə də oturub, bəlkə də su içib, siqaret də çəkmək istəyirəm bəlkə də. Çünki mən rahat olmaq istəyirəm səhnədə. O rahatlıq biraz çərçivə içindədir bizdə. O çərçivəni yavaşdan təbii ki zamanla o çərçivə yox olur. Mən istərdim ki tam yox olsun bəzi çərçivələr. Adını səhnə mədəniyyəti qoymaq. indi də var dərsi. Amma var. Amma səhnə mədəniyyəti o demək deyil ki, sən səhnədə rahat Robot olmamalısan. olmalısan. Ay sağ ol. Təbii ki. Amma bizimkilər bəziləri %90 elə anlayırlar ki, sən düz dayanırsansa və ya rahat deyilsənsə, bu səhnə mədəniyyətidir. O Sovet vaxtında var idi. Sovet məktəbi. Sovet məktəbi bunu həmişə deyirdi. Nə oldu qartda? Dayı biz biraz buralarda belə oturub söhbət eləyə bilərik, kameraya çəkib. Gülbacı xanım bilir, xəbəri var. Kimə zəng elib soruşaq? Elə burada çox... Sağ olsun. Kimə zəng eləyək söhbəti? Bax, mən sənə konservatoriyaya, mənim bütün dərslərim, klassik olan dərslərim, vokal dərslərim, Sevda xanım Məmmədova dərs keçirdi, mənim müəllimim idi. Həmişə konservatoriyada keçirdi mənim dərsim. Onun üçün mən heç Asav Zenalıda çox az olmuşam. Yəni olmuşam təbii ki, daha çox buralarda olurdum. Çünki konservatoriya daha sənə tatlı gəlirdi. Çünki yəni elə binaya baxsan yetər. Və belə başa çıxdı. Və həmişə biz nə inirdik? Biz buralarda otururduq. Gəl elə mən burada oturaq. Bax burada dadı damağında qalıb yenidən qayıtmaq istəyirsən konservatoriyaya. demək istəyirəm onu. Və həmişə burada oturardıq, siqaret çəkərdik, söhbət eləyərdik, dedikodular olurdu.
hansı tenor səsi qaçdı səhnədə. Bilmirəm, hansısa bariton bilmirəm, doğru oxumadı, sözü oxumadı, nə elədi, nə eləmədi. İşte belə bir şeylər olurdu. Yönetim olmalı. Kartal heyvanları sevir. Kartal heyvanları sevir. Yəni çünki bilirəm ki, sənin həyatında hətta dost seçərkən belə sənin dostların mütləq heyvanları seçməlidir. Yox, Sevməlidir. mütləq bir şey yox. Bəzi dostlarım var ki, Heyvanları sevmirlər. sevmək deyil, qorxurlar. Qorxu başqa. Amma sevməmək mən başa düşə bilmirəm belə bir şey. Çünki Hardan gəlir bu sevgi? Yəni mən bildiyimə görə hətta küçə itini Elnur İzmirə aparıb. Dobby. O küçə itiydi, onu öldürmək istəyirdilər bizim Kristal Holu dikəndə. İtləri öldürürdülər o zaman. İndi bizdə yaxşıdır ki, bir qərar gəldi və bizim prezidentimiz bir yəni yasaklıq qoydu itləri öyle belə öldürməyə. O vaxtı çox böyük bir problemdən Barsa getdi bu köpəklər və oraya gəldim. Mən istəyirdim, çox istəyirdim, birisini alacaqdım. Və həmişə belə bir şeyim var idi. Mən həmişə ən yazığını həmişə istərdim amma. Çünki o burslar onsuz da bitər yaşayacaq. Doluna bilərlər. Dobby də orada qapaz altı idi. Gəldim elə bilince onun səsini duydum. Aa eləyirdi. Onu da hər birisi geçir, ısırır, birisi geçir. Mən getdim yenə baxdım, sonra yenə döndüm. Ən birinci baxdığım köpəyə. O da Dobby. Dobby də dünya, Tatlısı. mənə dünya bir şey. O sevginin mən heç kəsdən, nə dostlardan, nə ailədən, heç kəsdən o sevginin dərinliyini mənə bu it başa saldı. Dobby. Dobby. Hal-hazırda Dobby ilə yaşıyorsunuz İzmirdə. Dobby, Amy, Kuza, kedi elə yaşayır. Amy Dobby'nin uşağı olacaq. Dobby'nin uşağı inşallah düşünürəm ki, bu 1-2-3 günə doğulmalıdır. 4 dənə doğulacaq. O 4-ündən bir dənə oğlan uşağını alacağam. Olacaq 3 dənə it. Yəni Dobby doğarkən yanında olacaqsan. Necə? Dobby doğarkən yanında Dobby olacaqsan. doğmayacaq axı. Bildiğin Dobby'nin yəni Ha. evladı. Bilmirəm, onu bilmirəm. Hələ nə qədər buradasan? İndi mən 6-sı gedirəmsə, O bu zaman gün məncə- sabahdır. Hə, o zaman məncə Amma yox, bu qız, doğan qız dostumuzun bir köpəyidir. Onsuz da mənim evimdə deyil o köpək. Onun üçün hər bir vaxtda da doğsan. Amma dedi video çəkib sənə atacağam. İndi inşallah baba olacağam. mən həmişə deyirəm ki, istedadlı insanlar mart ayının içində doğulurlar. Olmayacaq. Məncə də çox küləkli. Olmayacaq. Olacaq. Olmayacaq. Dedim olmayacaq. Yapacağız. Sözüm ölüm olmayacaq. Davay test Bir, et. iki. Çatdırdı. Olmadı ama. Oldu, olmadı. Evet. Saxla. Vallahi sen biraz seni çok yaxşı tanımıram böyle şey eləmək istərdim ama. Yəni Bu heç da də olmadı. olmadı. Heç də olmadı. Yaxşı, bunu saxla başında. Bugün bizim ad günümüzdür. Görə. Ben tortu saklayayım, bunu saklayayım, neyi saklayayım? Təbrik eləyə də bir-birimizi. Davay. Biz bir-birimizi təbrik eləyirik. Birbirimizi tebrik edirik. Ben uğurlar arzulayıyorum. İlk gəlində o azada bırax da belə. Bunu orada Sevə tapdın bu sevə. soxa-soxda.